Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İsrailin Tel Aviv şəhəri raket ateşinə tutulub. TAS xəbər verir ki, Fələstinin Donya Al-Hatan portalı Həmasın Qəzza sektorundan Tel Aviv istiqamətində 130 raket atdığını bildirib. Reutersin İsrail Səhiyyə Nazirliyinə istinadın yaydığı məlumata görə raket hücumu nəticəsində 3 nəfər yaralanıb.